Balakən rayon polis şöbəsində əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində yanvar ayının 6-sından 14-ünə dək olan müddət ərzində şəhər ərazisində yerləşən 3 evdən oğurluq edən şəxslər saxlanılıb. Aparılan araşdırmalarla müəyyən edilib ki, saxlanılan şəxslər Balakən şəhər sakinləri əvvəllər məhkum olmuş Fərid Qazaxov və Elçin Yusifov qanunsuz yollarla daxil olduqları evlərdən televizor, su qızdırıcıları, su nasosları, müxtəlif məişət əşyaları oğurlayaraq onların bir qismini dəyərindən ucuz qiymətə satıblar. Həmin əşyalar tapılaraq maddi sübut kimi istintaqa təqdim olunub. Balakən şəhər sakinləri Kifayət Cəllova, Ayşə Həsənova, Roman Şamadova, Kəmalə Qalayçıyeva Balakən rayon polis şöbəsinə müraciət edərək onların yaşadıkları evlərdən müxtəlif növ ev əşyalarının oğurlanmalarını bildirmişlər. Tərəfimizdə keçirilmiş bir sıra əməliyyat axtarış və istintaq tədbirləri nəticəsində həmin cinayət hadisələrinin Balakən şəhər sakinləri əvvəllər məhkum olunmuş Yusuf Elçin Eldaroğlu və Qazaxov Fərid Elmanoğlu tərəfindən törədilməsi müəyyən edilmişdir. Adları göstərilən şəxslər saxlanılaraq istintaqa təqdim olunmuş və şübhəli şəxs qismində tutulmuşlar. Faktla bağlı rayon polis şöbəsində cinayət işi başlanılıb, istintaq əməliyyat tədbirləri davam etdirilir.